Dövlət Sərhəd Xidmətinin həlak olan 19 yaşlı əskəri Ertun Elmanoğlu Qarayev bugün Şəhidlər Xiyabanında dəfn olunacaq. Bu barədə reportun Qarabağ mərkəzinə Bərdə rayon icra hakimiyyəti başçısının müavini İlham Məmmədov məlumat verib. Onun sözlərinə görə əskərin nəşi bugün doğulduğu Bərdə rayonunun Qazqurdalı kəndinə gətirilərək ailəsinə təhvil veriləcək. Ertun Qarayev Şəhidlər Xiyabanında dəfn ediləcək. Bununla bağlı hazırlıq işləri görülür. Yas mərasimini təşkil etmək üçün mağar qurulub. Qeyd edək ki, Ertun Qarayev 2001-ci il martın 14-də Bərdə rayonunun Qazqurdalı kəndində anadan olub. O, 2019-cu ilin aprel ayında hərbi xidmətə yola salınıb.